Digər ölkələrə aid nəqliyyat vasitələrinin Rusiya Federasiyası sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan Respublikası ərazilərinə qanunsuz keçməsi ilə bağlı Müdafiə Nazirliyi tərəfindən Rusiya Federasiyası Müdafiə Nazirliyi və sülh məramlı qüvvələrin komandanlığına məktublar ünvanlanıb. Bu barədə Publika Azər Müdafiə Nazirliyindən bildirdi. Məktublarda qeyd olunub ki, bu kimi hallar Azərbaycan Respublikası və Rusiya Federasiyası Prezidentlərinin və Ermənistan Başnazirinin 10 noyabr 2020-ci ildə imzaladığı üç tərəfli bəyanata ziddir və onların qarşısının alınması xahiş olunub. Azərbaycan Respublikasının razılığı olmadan digər ölkələrin hüquqi və fiziki şəxsləri və onlara aid nəqliyyat vasitələri Azərbaycan ərazisinə daxil ola bilməz və bu kimi hallar ölkəmizin qanunlarının pozulmasıdır deyə məktublarda qeyd olunub.